Məni. Şəmkir mahnısının şairəmiz, gözəl şairəmiz Nəsibə İsmailova, çoxlarımız tanıyırıq bu xanımı, o yazıb. Bu Şəmkir mahnısını qoy mən bir balaca açıqlama verim. İndi hamı deyəcək yerindən qalxan Şəmkir oxuyur ki, Şəmkirə getsin. Yox. Bunun səbəbi mənim bir yaxın gözəl bir rəfiqəm var, Əfsanə xanım. Bütün xərcini özü çəkib. Hədiyyə eləyib mahnını. Bəli, Şəmkirdə bu yaxınlarda qardaşının toyu olacaq. Dedi ki, Samuş, belə bir mahnı hazırla bizə. Elə Şəmkirə gələrsən, bu mahnını orada oxuyarsan. Bugün də ekskluziv oxuyacaqsan. Bugün ilk dəfə, heç nə YouTube-da var, heç yerdə oxumamışam. O zaman hazırlayaq mahnını, Şəmkirin mahnısı Samirə xanım ifasında. Mikrofonu götürün Dəniz xanımdan. Çox sağ olun. Alqışlayaq Samirə xanımı. Süslenen sona, dağlar eteğine mirvari düzü. Sen dilber gelinsen Azerbaycan'a, bulağlar bəxtinə saadet süzü. Mübarek adın var ay güneş kızı, yerlerin göylerin parlak ulduzu. Tanrıdan pay gelip sene vuruzu, ay güzel diyarım cennet Şəmkirim. Çaparlı güzel, Atabey Çenli'nin Tatarlı özel. Yaşlılar peyiyle Çınarlı güzel, Laylamın mübarı cennet Şəmkiri. Şiştepe Seyfeli Çaparlı güzel, Atabey Çenli'nin Tatarlı özel. Yaşlılar peyiyle Çınarlı güzel, Laylamın mübarı cennet Şəmkiri. Şəmkir qalası, ərənlərin Oğuz xanın balası. Boynunu bezəyir dağlar lalası, düzəkdim ilqarım cənnət Şəmkirim. Gözəllərin naz eləyir güllərə, igidlərin dastan olub dillərə. Adını yazdırıb fərman ellərə, qəlbimdə tubarım cənnət Şəmkirim. Çaparlı güzel, Atabey Çenli'nin Tatarlı özel. Yaşlılar peyiyle Çınarlı güzel, Laylamın mübarı cennet Şəmkiri. Şiştepe Seyfeli Çaparlı güzel, Atabey Çenli'nin Tatarlı özel. Yaşlılar peyiyle Çınarlı güzel, Laylamın mübarı cennet Şəmkiri. Şiştepe Seyfeli Çaparlı güzel, Atabey Çenli'nin Tatarlı özel. Yaşlılar peyiyle Çınarlı güzel, Laylamın mübarı cennet Şəmkiri. Şiştepe Seyfeli Çaparlı güzel, Atabey Çenli'nin Tatarlı özel. Yaşlılar peyiyle Çınarlı güzel, Laylamın mübarı cennet Şəmkiri. Təşəkkür edirəm Samir.